Gençsen, isteklisen, yaradıcısan, hayata farklı prizmadan bakırsan, o zaman televizyamıza gelin. Seçimlerde iştirak edin, sıralarımıza koşulun. Hayalınızda bir televizya ve radyo şirketi işlemek arzusunda olan gençlere imkan yarattı. Televizya texniki ve yaradıcı işlerde çalışmak isteyen 30 yaşına dek oğlan ve kızları müsabiqaya davet edir. Müsabiqəyə qoşulmaq istəyən gənclər Xəyal Televiziyasına həftə içi hər gün saat 10-dan 17-yə dək şəxsiyyəti təsdiq edən sənədlə birlikdə müraciət edə bilərlər. Ünvan: Quba şəhəri, Heydər Əliyev prospekti 219. Əlaqə telefonları: 023 33 500 44. 023 33 556 44. Mobil 055 237 86 01.